Medical Media təqdim edir. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Salam, hər vaxtınız xeyir. Yenə də deməsəm olmaz efirdədir. Xoş gördük Elyar səni də. Bu günlərim yenə Elyar nanam. Xoş gördük Zəhra. Ekran qarşısında bizi izləyən tamaşaçıları salamlayıram. Darıxmışdınız mənim üçün, bir gün olmadım. Bir gün olmadı, amma yəqin ki tamaşaçılarımız darıxıb sənin üçün. Valla, mən dünən baxdım efirə, yaman dalımıza danışırdınız. Elyar yoxdur, Elyar yoxdur, Elyarı göndərdi falan. Gəl, bugün həftəniz son iş günüdür. İnsanların əhval ruhiyyəsini körlamayan, insanlar sabahına, istirahət gününə hazırlaşırlar. Ona görə, el gözü tərəzidir, heç nə demirəm. Bəli, cümə günüdür, gözəl bir gündür. Məncə gəl dalaşmayaq burada. Məncə Elnurun da yeri var, sənin də yerin var. Hansınız istəsəniz gəlin oturun. Göndərə bilmirsiniz, tamam mənim də, yenə də gəlirəm. Burada qoxsun, buradan gəlirəm. Gör, nə yaxşıdır. Arada məni də vəzliyində, nə olar, mən də gəmini gəlim. Sən bəsdir, getdim, bu illi bazanı doldurmuşsan, ehtiyac yoxdur. Yox, bəs Elnur həftədə neçə dəfə istirahət edir? Elnurun işdən əlaqədə olaraq. Sən də eyni zamanda. Mənə də bir dəfə istirahət verin, mən də gəmini dincəlim, nə olar. Vermirik, neçə gündür istirahət edirsən, dünən istirahət elədin bəsin. Zəhra, çox maraqlı xəbərlərimiz var. Məncə də. Mən əminəm ki, tamaşaçılar da bizdən bu xəbərləri gözləyirlər. Gəl ilk öncə anonslara baxaq, anonslardan sonra buradayıq. Anonslarımızı izlədik və mövzularımızın müzakirəsinə davam edirik. Məncə həftənin sonuna olan mövzularımız da həftənin başlanğıcı qədər yenə maraqlıdır. Amma gəl başlayaq Xuraman Şualdan. Çünki Xuraman Şualının bu mövzusu artıq illərdir davam edir, hələ də bitmək bilmir. Bitmək, tükənmək bilmir, çünki mövzu elə aktual mövzudur ki, həm bu insan bu yükdən qurtula bilmir, həm də mövzu bitmir. Yəni, illər öncə çəkilmiş şəkillər. Doğrudan da niyə bu şəkilləri sildirə bilmir Xuraman? Əslində Xuraman Şuşalı vaxtlar bu şəkilləri çəkdirəndə yayanda o qədər sərbəz, belə ürək istəyən formada hər hərəkət eləyib, hər fotosesiyanı eləyib paylaşırdı. İndi belə bəlkə də ola bilər xanım hicab bağlayıbdı, ailə həyatı qurub, o şəkillər onu narahat eləsin. Amma məncə yəni onun qarşısını almaq mümkün deyil. Əslində normal bir şeydir. Yəni zamanında yəni, belə lazım idi ki, bunu eləyib. İndi ailə həyatı qurdu. Başını bağladı, normaldır. Yəni, sən, niyə bəlkə də evdən sıxırlar, ola bilərmi? Ola bilər ki, həyat yoldaşı sıxır, mənə deyil gəlir. Yatıb-yatıb indi ayılır. Yəqin ki, indi ayılır. Ya bunu zamanında eləyərdi? Əslində, yəni üstünə düşsələr sildirmək olar. Yox, məncə heç bir formada buna nail ola bilməyəcək. Çünki hər kəsin arxivində Xuraman Şuşalının başaçıq şəkilləri var. Yəni, hicabsız şəkilləri var. Eləcə də mənim arxivimdə var, yetəri qədər o fotolardan. Amma mən yayımlamıram, çünki Xuraman Şuşalı bir neçə dəfə mənə izah eləyib, başa salıb istəmir və xanımın bu istəyinə çox hörmətlə yanaşıram. Eləcə də əgər həyat yoldaşı da istəmirsə, yəni buna da hörmətlə yanaşıram, amma həyat yoldaşının əgər təkidi ilə bu formada bunu eləyirsə, bunu heç də yaxşı qarşılamam, çünki Xuraman Şuşalını tanıyanda hicablı formada tanımayıb. Amma və lakin, mən elə düşünürəm ki, bu tək həyat yoldaşının işi deyil, Zəhra. Bəs kimin işidir? Mən elə gəlir ki, Xuramanın ətrafında, yanında, yörəsində olan insanların bir bağlazı təzyiqidir. Nə ilə bağlı deyirlər sizə şəkillər? Məsəl üçün, belə deyək də, bizim millətdə varaq biraz ürək bulandırmaq, qızıq yaratmaq. Deyirlər ki, kim olmasan ki, bir zamanda belə şəkillərin var idi, indi özünü başqa üzrə aparsan, deyən cılız insanlar var. Məncə, Xuraman Şuşalı deyən cılız insanların heç birinə əhəmiyyət verməməlidir. Çünki xanım sənətdə olan bir xanımdır, vaxtında gənc yaşında, subay vaxtlarında, ana olmayan vaxtlarında çox gözəl layihələr eləyib, çox gözəl fotosesiyalar eləyib. Necə deyə, bir müğənninin yaradıcılığı
yolunda, yaradıcılıq yolunda tarixində ola biləcək nələrisə eləyib və qalıb yaddaşlarda, fotosessiyalarında olsun, hansısa fərqli bir tərzlərində, imiclərində olsun. Yəni ki, buna görə heç də peşman olmasın, çünki o Xuraman Şuşalı onları eləyə-eləyə bugünə gəlib çatıbdır. Məncə ona görə heç də belə ürəyini sıxmağına dəyməz. Məncə də olduğu kimi davam etmək lazımdır. Qəşə-qəşə mahnılar, özü də işlər də görür, mən baxıram. Görür, çox arada görür. Klipi də var, ən son bir dənə klip də bıraxmış, səhv etmirəmsə, onu da gördüm. Yəni, özlərində işlənməli və mən düşünərdim ki, bir dənə qəşə konsert verərdim. Xuraman Şuşalı məncə konsert verməz. Niyə? Əslində konsert vermək üçün Xuraman Şuşalı deyir ki, mən şov göstərmərəm, mən rəqs eləmərəm, mən heç nə eləmərəm. Yəni ağır yana bir konsert versin, amma versin. Çünki zamanında Xuraman həqiqətən də ailə həyatından qabaq çox yaxşı performans göstərirdi. Yəni Sevda Yahyayeva olsun, məsələn, onlarla eyni vaxtdan oldu da, yəni populyarlığı konsertləri, amma indi də davam etdirə bilər. Amma bu qaydaya uyğun deyərdim, bu imicə uyğun deyərdim. Bilmirəm, məncə bu imici uyğun eləsə, yəqin ki, bir ilk olar. Yox, ilk olmaz. Fərqanə Qasımova evet, var ki, dəfələrlə böyük səhnələrə çıxıb. Amma Fərqanə Qasımova da tək çıxmayıb, hər zaman atası Alim Qasımovla birlikdə çıxıbdı səhnəyə. Məlum məsələdir sənətkarın. Yəni, onların konsertləri şovlarla, fərqli-fərqli bir səhnələrlə, natiq qrupu ilə, natiq ritm qrupu ilə birlikdə olan hansısa bir sintezlərlə çıxıblar səhnəyə, xarici ölkələrdə dəfələrlə olub ki, birlikdə səhnələr paylaşıblar, bölüşüblər. Mən elə gəlir ki, Xuraman Şuşalı mənim bu təklifimi dəyərləndirəcək. Dəyərləndirsin, amma məncə Xuraman Şuşalı simicidir. Heç də konsertə, layihəyə öz cibindən pul xərcləməyəcək. Düz deyir Xuraman Şuşalı. Düz deyirəm Xuraman Şuşalı. Harada bilirsən? Məncə Xuraman Şuşalı xərcləməyəcək heç bir layihəsinə bu qədər pul. Əgər ola bilsin ki, kimsə bu layihəyə pul qoyarsa, Xuraman Şuşalı bunu eləyər. Amma öz cibindən xanım heç vaxt xərc çəkib konsert verməyəcək. Elə də böyük büdcə sərf etməz məncə. Mən düşündüyüm konsert Xuraman Şuşalının tərəfindən olarsa. Yəni böyük bir səhnə performansı olmayacaq, yəni rəqqasələr olmayacaq, ağır bir konsert olsun, amma yaxşı. Yenə də var musiqiçilərə pul ödəmək var, orada çalışan komandaya pul ödəmək var, ən azından məkanı kirayə götürmək üçün pul ödəməlisən ki, bu da heç də bir az bir məbləğ deyil. Və yenə də deyirəm, Xuraman Şuşalı bu məbləği xərcləməyəcək. Çünki Xuraman Şuşalının ailə həyatı ilə bağlı da planları var ki, neçə illərdir özü üçün bütün ailəsini bir araya yığacaq, bağ evi tikdirmək istəyir, hazırda bir bağ evi tikdirir və o yarımçıq qalıb onu satmağa çalışır. İllərdir avtomobilini dəyişmir, Xuraman Şuşalı pul xərcləmir avtomobilini dəyişməyə. Yəqin imkanı yoxdur da. Bilmirəm, heç vaxtda Xuraman Şuşalını dəbdəbəli belə xarici istirahətlərdə də görməmişik. Xanım büdcəsini o qədər belə balaca bir şeylə xərcləyir ki, amma deyim, xına mərasimləri eləyir. Yetəri qədər də işləri olur Xuraman xanımın, amma məncə xərcləmək istəmir. Çünki Xuraman Şuşalı hazırda ən böyük istəyi, çatmaq istədiyi bir arzusu onun böyük bir həyəti, villa tikdirməkdir. Allah hamının arzusuna çatdırsın, Xuraman Şuşalının da arzusu gerçəkləşsin, amma tamaşaçıları yeniliklərsiz qoymaq olmaz. Bunu unutmamaq da lazımdır. Yenə də deyirəm, Xuraman Şuşalı bir sponsor olsa eləyər, amma öz cibindən heç vaxt bunu eləməyəcək. Zəhrə yəqin sponsoru da eləməyəm. Yox, mən eləməyəm. mənim sponsor eləməyə gücüm yoxdur. Ay, keçək digər mövzuya. Bu fotoları görəndə mən çox xoşum gəldi bu fotolardan. Əslində, bu fotolarda bir nəfərin də fotosu var idi. Bilmirəm, onu bəziləri gördü, tanıdı, yoxsa mən səhv hesab eləyirəm. Mən belə düşünürəm ki, Aysel adı Gözəlzadə ilə birlikdə Murad adı Gözəlzadənin fotoları ilə yanaşı, orada Cabir İmanovdan xanımının da fotosu var idi. Var idi. Bəli, o foto da var. Efirdə gedib yayımlanır. Əslində, Aysel, bəlkə düşünürəm, onlar nostalgiyə də yaşadılar. Normalda, mən bəlkə belə bir hissim var ki, sanki Aysel keçmiş Teymurzadə, indi adı Güzelova, darğıb məncə səhnə üçün. Sən nə düşünürsən bu barədə? Mən düşünürəm ki, heç də darıxmır. Çünki Aysel mənə elə gəlir ki, hazırda çox böyük bir sənət ailəsinin içindədir. Yəni, xanımın həyat yoldaşı da bilirik ki, Azərbaycan Dövlət Filarmoniyasının direktoru və eyni zamanda xalq artistidir, piano ifaçısıdır və Aysel Teymurzadə hər dəfə o qədər belə sənətlə bağlı tədbirlərdə olur. Biz görürük onu Rusiyada keçirilən hansısa bir opera teatrlarında, opera ilə bağlı tədbirlərdə yer alır. Məncə o qədər də darıxmır, darıxsa qayıdar. Bir ara eşidirdim ki, Aysel ilə Safurə birlikdə duet oxuyacaqlar, amma sonra onu eşidmişdim, amma sonra nəsə o ideya olmadı. Belə bir söhbətlər dolaşırdı.
Real bir söhbətlər idi yoxsa? Deyirdilər real söhbətlərdir, amma sonra gerçəkləşmədi, Safurənin tək ifası çıxdı, olmadı o layihə. Bəs deyirdilər Nigar Cavalla ilə Elə Qasımovun arasında soyuq buzlar var. Yox, onlar məncə heç vaxt küsməzdi. Var, küsülük var idi. İndi, hazırda. İndi, mən də ona təəccüblənirəm ki, bir müddət öncə haradasa soyuqluğu hansındansa biri yüngülvari bildirmişdi. Amma onların sonradan bu şəkildə bir araya gəlməsi həqiqətən də əslində ürək yasan oldu. Ki, heç kəs istəməz bunlarda arasında soyuqluq olsun, amma var. Nəsə var, amma nə var onu açıqlamırlar. Mən Nigarı elə bir xanım olaraq tanıyıram ki, ancaq pozitiv, deyən, gülən, heç kimdən inciməyən. Ona görə mən düşünmədim onlar arasında hansısa bir incikli olsun. Eldarda bir bağlıca küsülüyə meyillik var. Aha, yox onu bilmirəm. Əslində Eldarı tanıyıram. Sən nə əcəb bilmirsən? Yox, bilmirəm. Əslində Eldarı tanıyıram, belə şəxsən də tanıyıram. Amma heç vaxt o insan həmişə pozitiv deyən, gülən, belə. Təbii ki. Hər ikisi. Ona görə mən onların nədənsə incidiyini heç düşünmürəm ki, hansısa biri nədənsə inciyə bilər. Elə deyirsən. Elə deyirəm. Amma Nigar Cəmalın paylaşdığı bu fotoları çox sevdim. Çox gözəl fotoları idi. Belə deyim ki, insanların gözlədiyi və alışmadığı bir insanların yer aldığı bir fotoları idi. Məncə tez-tez belə fotolar paylaşsın. Nigar Cəmalın ümumiyyətlə Instagram səhifəsinə girsən, o qədər çirkli işlədir ki, Instagram səhifəsinə. Nigar Cəmalda belə fotolar görəndə təəccüb qalırsan ki, Nigar Cəmal az-az paylaşır, amma maraqlı və insanlara yararlı fotolar paylaşır. Məncə Nigar Cəmal tutmaq olmur. Bir ayağı İngiltərədədir, bir ayağı Azərbaycandadır. Yəni bilənmirsən ki, bu insan hardadır. Bir gün şəkil paylaşır Londondan, bir gün paylaşır Bakıdan. Əslində xanımın övladları Londonda yaşayır. Həqiqətən də Bakı Sumqayıt yolu eləyibdir. Amma övladları xaricdə oxuyur, xaricdə yaşayır. Ona görə tez-tez gedib gəlir. Oran vətəndaşlığı alıb Nigar yoxsa? Yəqin ki, alıbdır. Yəqin ki, orada yaşamaq hüququ var ki, belə tez-tez. 89 Londonda, ona görə deyirəm. Yəqin ki, yaşamaq hüququ var xanımın. Məncə də elə düşünürəm. Çünki evi də var orada. Aha, evi də var. Bir ara videosu yayılmışdı, hər kəs paylaşdı. Bir ara Nigar Cəmal yemək pişirməyə meyilli idi, yeməklər pişirirdi, paylaşırdı bütün gün mətbəxindən. Ona görə daha çox dadın duzu var görəsən onun, yoxsa? Bilmirəm, amma xanım çox xoş deyir mətbəxdə çalışmaq. Sən bazarsan mətbəxanında. Ooo, mən bir yeməklər pişirəm, bir şirniyyatlar pişirirəm. İstəsən sənin üçün burada paxlava da pişirim, hətta. Onda cəb elə tamaşa. İstəsən bir dənə lavaşlar açım, yuxalar açım. Nə danışırsan? Ay, mən çox gözəl pişirirəm. Mən deyərdim ki, babalardan heç nə yox, burada açıb eləmə, camaat işlərləndirmə. Onlardan biraz pişir, gətir, qoy, bura gətirəm. Operatorlar yesin. Vaxtım olanda inşallah, vaxtım olanda. İnşallah. Alın deyə inanmıram. Həm də ki deyirlər... Afiyyatımızı alın deyə inanmıram. Həm də ki deyirlər insanın əlinin duzu, həqiqətən də mənim əlimin duzu var və bişirdiyim yeməkləri yiyənlər bəllidir ki, necə dadlı olur. İndi sabahdan qapınızı elçilə döyəcək. Yox, mən yemək bişirdirmə görə mən elçi gəlinə mən hərə getmərəm. Çünki mən onun üçün yemək bişirməyəcəm. Operatorımız burdan deyir gətirin, amma operatorımız bilir ki, mənim işim nə qədər çox olur. O operatorumuza nə qədər şirniyyat gətirsən, onun gözü doyan deyil. Eyni mənim kimi. Eyni mənim kimi. Bütün günü şirniyyat ye, gözüm doymur, Allah. Amma nə qədər şirniyyat yiyirsən, onun hiss olunmur. Hə, heç oxşamıram, ha. Səhərdən axşama qədər yemək yemeyim, heç nə vecmə deyil, amma şirniyyat yiyim. Şirniyyatdan çox yemə, kökəldir. Lazım deyil. Şirniyyat məni sevir, kökəld. Keçək növbəti xəbərə, məşhur hind aktyoru Çanki Pandey Bakıdadır. Bakıya hind aktyoru gəlsə, kim adamın ağlına gəlir? Əlbəttə ki, Oksana Rəsulova. Əlbəttə, doğrudan da hindlilər Azərbaycanda ən çox tanıdıqları Oksana Rəsulovadır ki... Amma artıq Hindistan səfiri də, hər kəs də Oksana Rəsulovanın o qədər bağlılığını tanıyırlar ki, kim gəlirsə, hansı tədbir olursa Hindistanla bağlı, ora sırf Oksana Rəsulova dəvət olunmalıdır. Yox, doğrudan da... İstər-istəməz, əslində bizim üçün fəxirdir ki, yəni bizdən hansısa bir aktrisanı tanıyırlar, həm rəqqazisə, həm aktrisə. Mən burada videoda Oksana paylaşdıqlar diqqətimi seçdi, görüşmələri, rəqsi. Bir də nə mənə maraq gəldi, mən zərə sən fikir verdin yoxsa yox. Oksananın geyimi, sanki növbəti uşaq gəlir bir kimi görsəndi mənim gözümə, yoxsa səhv hiss elədim onu? Ha, yox, ona baxmamışam diqqətlə. Bəlkə də başım çox qarışıqdır ona görə. Baxsam, biləcəm. Çünki geyimindən ona bənzədi, amma... Əslində, Oksana çoxdan deyirdi ki, mən ikinci övladımı da istəyirəm, amma bilmirəm, doğrudan var, yoxdur, bunu bilmirəm. Mənim diqqətimizə nə çəkir? Oksana ilə Şəhriyarın artıq hər yeri birlikdə getməyi. Və orada da hekayə bölməsində də video paylaşanda yazıb ki, Şəhriyar ki, nə yaxşı yanındasam və mənim bu halımı, bu... Belə deyək də, mənim insanlarla təmasımı, yəni mənim bu işimi qəbullanmısan.
Həmin tədbirdən yazılıb. Həmin tədbirdən yazılıb. Amma əslində baxan yerdə məncə Aksanaya dəvət olunub və Şəhriyar Aksana ilə gedib həmin dəvətə. İndi yəqin Şəhriyar Şirinliyə gedir. Yəqin. Qısqanmasın. Əslində bəli, hansı Hindistanla bağlı bir tədbir olursa ölkədə, ora Aksana dəvət olunur və hazırda da Aksana hara gedirsə Şəhriyarla birlikdə gedir. Videoda demişdi ki, neçə il bundan qabaq görüşmüşük. Sonradan həmin videonu tapıb yenə o da paylaşmışdı. 2015-ci ildə. Söhbətimiz şirin-şirin davam edir, amma fasilənin vaxtıdır reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamları izlədik və söhbətimizə davam edirik. Bəs nə cəb gəlmişdi çanki? Bilmədim o nə üçün gəlib, hansı səbəbə gəlib, amma nəsə bir, deyəsən, açılış idi, yoxsa nəsə bir tədbir idi. O da ki, Hindistanla bağlı bir tədbir idi, deyəsən. Çünki səfirlik keçirirdi bu tədbiri və onunla əlaqədar oradaydı. Mən Şahrux xanı görmək istəyərdim. Şahrux xan gəlməyib Azərbaycana. Gəlməyib. Amma o gəlsə, düşünürəm ki, sensasiyon olar. Amma Aksana da hər dəfə deyirdi ki, Şahrux xanla bir araya gəlmək istəyirəm. Onunla... Aksanın ən sevdiyi aktorlardan biri. Ən sevdiyi aktordu, amma heç vaxt bir araya gəlməyiblər. Yox, görüşüblər. Birlikdə fotoları var. Hindistanda birlikdə fotoları var. Hə, görüşüblər, hətta onu paylaşmışdı da, ən böyük arzum idi Şahrux xanı görmək. Bir-iki dənə məclisdən şəkillərini görmüşəm Aksananın səhifəsində. Yadımda deyil o. Yox, var. Mən dəqiq əminəm. Salman xan yadımdadır. Hətta bir dəfə Dubayda da bir tədbirdə bir araya gəlmişdilər, çəkdirmişdilər, şəkil paylaşmışdılar. Amma Şahrux xan heç yadımda deyil. Gəlsə gedərsən, hə? Şahrux xana. Ha, gedərəm. Sevdiyim hind aktorudur. İlk sualın nə olar? Ona, mən ona sual vermərəm ki. Niyə? Bilsən, mən elə gəlir ki, xarici ulduzlar Azərbaycan... tamaşaçısı üçün çox maraqsızdır. İstər türkülər olsun, istər xaricilər olsun, çox maraqsızdırlar. Onların elə fotolarını ver, bəs eləyir. Amma bizdə var axı, midə kim gəlirsə deyir, Azərbaycana köçmək istəyərsiniz, Bakıda nev almaq istəyirsiniz? Mənim üç sualım sənə olar. Nə olar? Ya Şahrux xan gəlsə, ya Salman xan, ya Ayşvari Ray gəlsə, çünki ən sevdiyim aktor-aktrisalardan biridir, adını sadalarım. Onlar gəlsə, üç sualım olar ki, o fantastik onların belə atlayışları var, belə kinoda olur ya, fantastika, belə uçurlar. Aha, Hindistanın fantastikasına olmasa. Belə uçurlar, onu necə edirlər, necə yaradırlar da, yəni o sual verər. Məncə onu dublyor oynayır onların əvəzinə, kaskadyorlar oynayır. Özdə səs verir, belə... O səsi yəqin kompüter verir, amma onun əvəzinə kaskadyorlar oynayır, dublyorlar da onların əvəzinə elə göstərirlər. Təsələ, körpün bu başından, əlmə tullanır körpün o biri başına. Hətta binanın bu binadan tullanır o biri binaya. Fantastikadır da, yəni özləri yəqin... Amma bir fantastikada olsa da, Bollywood filmləri necə sevilir, necə məşhurdur. Bu qədər fantastikanın arasında. Hindistan dünyada birinci ölkələrdən biridir ki, film sayına görə rekorda imza atıb və bu hər zaman da belə olub. Hal-hazırda da belə davam edir. Çünki olan seriallar da çoxdur, hədsiz seriallar. Ay, yadımda da son vaxtlarda serialları bir məşhurdur, hamı baxır ona. Hələ biri var idi, nə idi o? Amaci. Amaci. Hər kəs, elə bir xəstəlik idi, yəni. Amaciya baxmayan yox idi. Amma serial yarımçıq kəsildi, deyəsən. O qədər dəhşətli bir serialdır ki, sona qədər verilməsinə icazə verilmədi. Çünki senari xətti çox pis idi. Yəni, bizim cəmiyyətdə də təsir edirdi. O baxımdan yaxşı yayını dayandırırdı. Gəl elə kinodan, aktorlardan danışmışkən, Kamran Ağabalayevdən də danışaq. Vay, vay, vay. Bizim... Biz bundan əvvəl də demişdik Kamran Ağabalayevinin bizə verdiyi özəl açıqlaması. Məncə... Aylar öncədən vermişik və indi yayınlanır. Aha, Elyar sağ olsun, bu günlərimi ortaya çıxardı, ərsiyə gətirib, montaj eləyib. Çox maraqlı açıqlamadır, qəşək müsahibəsi var. Qoy tamaşaçılar müsahibəyə baxsın, müsahibədən sonra biz müzakirə eləyərik həmin suçu. Kamran Ağabalayev
hansı senaristi ağ yuyub qara sərdi? Həyatda 3 dəfə məni görmüsən, mənə görə ssenari yazırsan. Kamran od püskürdü. Bir açki taxıb və onu layihə adlandıranlar təəssüflər olsun ki, çoxdur. Aktyor nədən və kimdən danışır? Bacandan fotosesiyalar layihə olub. Kamran Ağabalayevin qonorarı 30 mindir. 10 yarım ay 30 minə. Bütün bunlar birazdan. Aktyor Kamran Ağabalayev yeni işlərindən söhbət açıb. O, çəkiləcəyi yeni serial haqqında ilk dəfə danışdı. Bir premyera gözləyirik və serial çəkilişlərini gözləyirəm. Burada yox. Harada bəs? Netflix və birinci kanalda Rus Qul filminin premyerasını gözləyirəm və Mevlana'da oynadığım rolü gözləyirəm. Aktyor işlərindən danışarkən atmacasından da qalmadı. İş görürsənsə böyük olmalıdır da. Yəni bu günləri sadəcə olaraq bir açki taxıb və onu layihə adlandıranlar təəssüflər olsun ki, çoxdur. Və iş elə bir şey olmalıdır ki, yəni danışmağa ehtiyac olmasın. Qoy elə gördüyümüz işlər danışsın. Yəni hər iki danışıram, bax indi elə çıxır ki, mənə görə mən boş-boş danışıram. İş çıxanda hamı görəcək ki, ortada nə iş var. Açıqı taxıb deyənləri rejissorları yəqin nəzərdə tutursunuz. Rejissorları da nəzərdə tuturam, müğənniləri də nəzərdə tuturam, aktyorları da nəzərdə tuturam. Yəni açıqı taxmaqla layihə eləmək olmur. Yəni, filan kəsin fotosessiyasıdır, yeni layihə. Haçandan fotosessiyalar layihə olub. Kamran Ağabalayev o eynəyi taxanlara öz məsləhətindən də qalmadı. Yəni bir 5 dənə şəkil çəkdirmək yeni layihəyə start verdi. Hansı layihəyə? Nədir bu layihə? 5 dənə fərqli lookda, 5 dənə fərqli şəkil, layihə adı na layiq deyil. Bəs nə məsləhət bilirsiniz həmin o açıq taxanları? Məsləhət iş görsünlər. Yəni ən azından valla ortada iş olsa hamı danışacaq onsuz da. İş olsa hamı danışacaq. Yəni ehtiyac yoxdur ki siz özünüz gördüyünüz iş haqqında danışasınız. İş görün ki danışsınlar. İşi olmuyor olmaya iş görürəm deyib sinələrinə döyənlərə Kamran elə bir mesaj göndərdi ki... Düzdüyü başa çıxıram, çox vaxt sizin özünüzü tənqid edirlər ki, niyə bu proyektimiz haqqında danışmırsınız, niyə bu proyekt haqqında danışmırsınız. Yəni, mən inanıram ki, əgər proyekt varsa, yəqin siz də danışarsınız. Yəni, o yüzden, valla, bunlarda günah yoxdur. Hamı günahı özündə axtarsın. Aktyor, hətta qonorarlardan da çox narazıdır. Qonorar qanı eləmirdən gedir ki, söhbət... Eləməli deyil, buradakı qonorar. Gə belə bir sual verim, xeyr. Yaxşı, qonorar səni qane etmirsə, bəs qazancın hardandır, necə dolanırsan? Əsasən burada Azərbaycanda mənim qazanc yerim, reklam çarxlarında səsim, buradakı qazanc yerim, əsas qazanc yerim çəkilişlər, burada yox. Burada yalnız Azərbaycan filmlərində oynadığım filmlərdə aldığım qonorardan hər zaman razı olmuşam. Digər filmlərdə heç bir, onsuz seriallarda oynamamışam, fikrimdə yoxdur. Kamran düşünür ki, puldan da önəmli filmin və serialın ssenarisidir. Əgər ssenari Ağabalayevin xoşuna gəlsə, o zaman bu təklifi düşünə bilər. Elə filmlər var ki, elə rejissorlar var ki, mən rahat şəkildə deyirəm ki, mən sənin filmində qonorarsız oynayaram. Çünki adama əminəm, adamın ssenarisinə əminəm, adamın ssenarisindən Avropada gəzmişəm, bütün Avropanın festivallarında olmuşam, əla qarşılanmışam, müəyyən mükafatlar almışam, yəni bu kimi hadisələr də var. Əziz rejissorlar, Kamran Ağabalayevi serial və ya filminizdə görmək istəyirsinizsə, bir ayına nə az nə çox 30 min qonorar ödəməlisiniz. 10 yarım ay 30 minə. Qayıdıb ay 30 min. Hə, qayıdıb deyəndə ki, bizim büdcə 10 seriya 30 min deyil. Yəni, əyri oturaq düzdə aşağıda, mən başımı balışa qoyanda, özümə sual verəndə ki, mən bu
nəydəsi, niyə görə çəkilmişəm? Öz-özümə deyim ki, mənə pul lazım idi. Lazımsız. Bu lazımsız filmdə niyə çəkilmişəm? Pul lazım idi, çəkilmişəm. Yəni, adam öz vicdanının da qabağında səmimi olmalıdır. Yəni, elə proyektlər olmayıb ki, pula görə çəkilmiş, ya, olub, az olmayıb, kəkliyotu məsələn. Yəni, o zaman niyə gəlir ki? Bir var kəkliyotu, bir var üçüncü günün adamı. Bir var, məsələn, nə bilim, adi götürək, qız kaçıran Türkiyədə. Hə, tamam, orada pul yığdı, böyük pullar yığdı. Hə, bir də var ki, götürək Elvin Adgözəlin biləsuar filmi. Bunlar fərqli-fərqli şeylərdir. Nəhayət, bizdə də o qədər qanarar istəyən bir aktyor var və halaldır, deyirəm Kamran bəyə ki, bu qədər öz sənədinə, öz necə deyək, əməyinə qiymət verir. Belə də lazımdır. Az çəkil, çox qanarar al və samballı iş təqdim et. Ən əsası Kamranın belə iddialı olması. Mən düşünürəm ki, buna layiqdir. Çünki adam iş görür. Netflix-lə yeni müqavilə bağlayıb, orada seriala dəvət olunub. Yəni, bu insan işləyir, çalışır. Bəziləri kimi 50 manata, 100 manata bölüm başı, məsəl üçün, getmir çəkilişlərə. Və insan gör, neçə illərdir heç bir təklifləri qəbul eləmir, az qanarar verilən heç bir işə getmir. Azərbaycanda bir çox layihələrdə, əksər layihələrdə yer almır və gedir xaricdə çəkilir və görürsən, özünə qoyduğu qadağanın da bəhrəsini görür. İndi bəziləri qorxur, axı, mən buna yox desəm, pul qazana bilməyəcəm, nə inəməyəcəm. Amma görürsünüz, insan gedir haradasa çəkilir, ona uyğun qanararını da alır və iş də ona dalbadal gəlir. Yəni, əgər bir neçə bizim sənəti olan, istedadı olan aktyor və aktrisalarımız əlbir olsalar, hamısı belə eləsələr, inan bizim də film sahəmiz inkişaf eləyər. Rejissorların da əlində gedib 5 manata verib çəkdikləri o aktyor-aktrisalar bitər və onlar da keyfiyyətli iş ərsiyə gətirməyi öyrənərlər axırda. Ən əsası, eynək taxmaqla rejissor olunmur, deyir. Yəni, bu bir növ rejissorlara sözün əsr mənasında meydan olmaq deməkdir. Düz deyir də, yəqin rejissorlar qanə eləmir. Çünki bizim indiki rejissorlarımız və yaxud da senaristlərimiz hamısı eynidir. İşıqçı da eynidir, senarist də eynidir, rejissor da eynidir. Bizdə ayrı-ayrı deyil axı. Hamısını bir adam eləyir. Senarini də yazır, gətirir, çəkiliş günü verir sənə ki, burdan oxu, burdan oyna, burdan oxu, burdan oyna. Hətta yerində senari yazanlar var. Aha. Ona görə nəticə bu olur. Bax, amma Kamran dediyində həqiqət var ki, deyir, mən yeri gəlsə, yəni senari xoşuma gəlsə, mən pulsuz da çəkilərəm. Amma bilim ki, senari xətti var. Mən niyə qəbul etmirəm? Mən bir iki dəfə sual verdim ki, bəs niyə qəbul etmirsən? Yəni, bir, qardaş, istəmirəm də, yəni mən xoşuma gələn senari yoxdur. Gedirəm, qəşək pulumu alıram, qəşək senarimi verirlər, rolumu verirlər, obrazımı oynayıb gəlirəm. Mənə bu sərfi. Əslində Kamran Ağabalayevin belə bir məqsədi var. Ya mən yaxşı qanarar almalıyam, özümü xərcləyirəmsə, deməli senari xoşuma gəlməsə də özümü xərcləyəcəmsə, onda mənə elə qanarar verməlidirlər ki, bu dəysin. Əgər yox, mən nə senarini bəyənirəm, nə qanarar bir normal qanarar deyil, ona görə də heç ümumiyyətlə imtina edirəm, çəkilmirəm. Adam deyir ki, rejissor buna deyib ki, sən gəl, mən sənə uyğun senari yazıb verirəm, mən sənə uyğun rol verirəm. Ya bu nə deməkdir? Bu insan da haqqı var ki, bir belə bir iş olar, bu necə rejissordur? Çünki mən deyir ki, sən bəyəndiyini sənə yazacam, sən bu obrazı oynayarsan. Yəni, bu iş deyil adam. Görürsən, Kamran bəyə buradan Azərbaycana rejissorlar təkliflər eləyirlər. Eləyirlər, çox eləyirlər. Amma deyir, bu insan buna görə mən qəbul etmirəm. Amma o rejissor da özünə cəsarət damadlı təklif eləmək üçün. Çünki Kamran Ağabalayev artıq neçə illərdir Türkiyədə, Rusiyada ən elə baxımlı filmlərdə, seriallarda çəkilir. Ən necə deyək, seriallarda qısa obraz olsa da o qısa obrazlara çəkilir. 2-3 seriallıq obraz olsa onlara çəkilir. Amma işin öhdəsindən gəlir bu adam. Amma işin öhdəsindən gəlir. İnsan özü üçün bir riderdə tədbiq eləyibdir. Harasa gedəndə tələb eləyir. Mənim məsəl üçün otelim çəkiliş meydançasına yaxın olmalıdır. Mənim xüsusi avtomobilim olmalıdır. Mənə glutensiz qidalar verilməlidir bütün günü. Bax bu əsl peşəkarlıqdır. Məncə də əsl peşəkar dediyin belə olar. Yoxsa 50 manatdan ötürü dönər yiyib, kalbasa çörək yiyib, gedib çəkilirlər, sonra da o qədər keyfiyyətsiz iş ərsəyə gəlir ki, ona görə də bizdə nə serial inkişaf eləyir, nə də film inkişaf eləyir. Bilirsən, niyə qəbul edirlər? Bunu mən elə düşünürəm ki, bizim bu adına sadalamasaq da, yəni düşündüyümüz bu aktyor-aktrisalar, hamısı istəyirlər ki, efirdə nədi-nədi görsənsinlər. Nədi-nədi qohum-əqrəba qıraqdan desinlər ki, filan kəs filan serialda filan rolu var. Orada bir dənə epizodik rola çəkildi. Ay, niyə də? Çıxırsansa, keyfiyyətli iş ortaya qoy, yaxşı bir ssenari xəttinlə öz rolunu oyna. Ən azından özünə dəyər ver. Yox, maraqlıdır ki, bunlar efirdə görünəndə nə əldə eləyirlər? Yəqin ki, bir məqsəd var efirdə görünəndə, bunlara nəsə gəlir. Sabah deyəcəm ki, Zəhra,
bəs bilirsən, mən filan serialda çəkilmişəm, filan kanalda, filan serialda çəkilmişəm. Tanımsın, heç bir tamaşaçı baxmır və küçədə səni heç kim tanımır. Yəni, səni tanımırlarsa, sənin haqqında laf, belə deyək də, mənfi bir obraz oyna. Mənfi obraz olsun. Qoy tamaşaçılar səni nifrət eləsin. Bu, sənin peşəkarlığın deməkdir. Yəni, istər bayaq Hindistandan danışdı. Hindistanda elə aktyorlar var ki, mənfi obrazla dünyada hər yerdə sevilirlər olar. Yəni, onu hər aktyor oynaya bilməz zəhrə. Yəni, biz deməyədə heç mənfi obrazı ilə sevilən də yoxdur, nifrət qazanan da yoxdur. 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 Ona görə də aktyor dediyin, aktrisa dediyin özünə hörmət eləməlidir və mən Kamran Muxçindən razıyam. Məncə də. Mən çox istəyərdim ki, bizim digər aktyor-aktrisalara bu bir dərs olar. Əslində, Kamran Ağabalayevlə eyni fikirdə olan bizim bir çox sənət adamlarımız var ki, elə ona görə də biz bugün onları heç bir seriallarda, filmlərdə görmürük. Rejissorlara sərf eləmir, onlara qanarar versinlər, çəksinlər. Məsələn, mən çox istəyərdim Sənibər İskəndərlini çox gözəl filmlərdə görüm, Vəfa Zeynalovanı görüm və digər aktrisalarımızı, aktyorlarımızı görüm. Məlikə Əsədovanın özü xanım illərdir. Heç bir serialda, filmdə rol almır. Niyə görə? Hər dəfə də soruşanda deyir, mən o senariləri bəyənmirəm. Görürsən? Mənə senari gətirsinlər, mən heç pula baxmayıb çəkilim. Yəni, insan o qədər təngə gəlinib ki, ona təqdim olunan o bayağı senarilərdən. Deyir, mənə gözəl bir senari gətirsinlər ki, mən heç o qanarara da baxmayayım. Mən sənət nümayiş elətdirim. Çünki Mələkə Əsədova simasına hörmət eləyir. O istəmir siması lazımsız senari ilə düşsün aşağı. Çünki xanım illərdir teatrda çalışır və teatr o qədər sevir və hər tamaşası da anşlaqla keçir. Deyir, mən necə ki, özümə əminəm, oynadığım tamaşalar necə sevilir və anşlaqla keçir. Mənim çəkiləcəyim serial da yayımlananda tamaşaçı heç bir türk serialına baxmayacaq. Ancaq mənə baxacaq. Zərə, qısa bir reklam aramız var. Reklamlara baxaq, sonra da mövzumuza davam edərik. Reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefrolog, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonolog, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefrolog, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonolog, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamlar bitdi, biz burada davam edirik. Seriallarımıza çox insanlar baxmır. Demək olar ki, 80% baxmır onlara. Mənə gəlir ki, bizim rejissorlar yaxşı bir dərs almalıdığından öyrənməlidirlər, bunu məktəbini bitirməlidirlər və... Məktəb bitirməklə əlavə ac gözlüyü qoymalıdırlar kənara, ciblərinə pul yığmaqdansa keyfiyyətli iş ortaya qoymağı düşünməlidirlər. Aktyor, aktrisa seçəndə də flankəsin qohumudur, flankəs əmmə oğlu, daim oğlu uşağıdır, elə serial, elə film çəkilmir. Tanışdıqla, hətta bəziləri var, mən bir ara eşidirdim ki, adı yadımda deyil, çünki tanımadığım insanlar deyil, adı da yadımda qalmayıb. Hətta onlar rejissora pul verirdilər, o seriala çəkilirdilər ki, simaları tanınsın. Bir ara qalmaqallar da olmuşdu bu mövzu ilə bağlı, bir çox qalmaqallar mediada yayımlanırdı. Keçən dəfə bir müsahibə qabılma çıxdı, mən sən onu gördüm. Aras Bulut İnəmlinin bir müsahibəsi Türkiyədə media suallarını cavablandırdı. Keçmiş sevgilisi, indi barışıqlar deyəsən. Orada onun səmimi danışıq mənə diqqətimi çəkdi. Təsəvvür elə ki, neçə aylardır bu Atatürk serialının anonsları gedir. İlk dəfə açıqlama verdi də obrazından da. O qədər sadə danışdı ki, Zəhrə. Sən baxdın açıqlamanı gördün? Yox, görməmişəm, fikir verməmişəm. Yəni, bizim, mən düşünəm ki, kaş bizim müğənnilərdən tutmuş aktyorlar deyil olardı. O qədər sadə. Düşünün ki, bu insan dahi liderin obrazını canlandıracaq da. Özü də iyun ayında çəkiləcək. Neçə aylardır ki, anons gedirdə. O qədər sadə danışdı ki, həm həyəcanlı gizlətmədi ki, mən çox həyəcanlıyam ki, mənə deyir, mən neçə aylar üçün məşq eləyirəm. Neçə aylardır ki, mən bu obraza hazırlaşıram və mənim üçün fəxirdir. Başa düşürsən, kaş bizimkilər də belə olardı. Bizimkilər aylar nədir, illər nədir, heç belə saniyələr hazırlaşma imkanı tapmırlar. Oradan oxuyurlar, oradan özlərinin içində nə varsa ona uyğun təqdim eləməlidirlər ona. Çox acınacaqlı durumdur əslində bizim film, serial sahəmiz. Ona görə də deyirlər ki, bizdə nə serial var, nə də film. Heç
uzun bir müddət də bunu gözləmirik olmağını. Bu yaxınlarda Vəfa Zeynalova da dilə gəlmişdi ki, bəzilərindən tələb eləyəcəm ki, özlərini aktyor-aktrisa deməsinlər. Düz deyir də. Yadında biz bir müddət əvvəl bunu müzakirə eləmişdik. Düz deyir, adam düz deyir, haqlıdır. Bir dənə seriala çəkir epizodik rola, gedir sosial hesabına yazır ki, mən aktrisayam. Təsəvvür elə, ona da aktrisa deyirsən, Vəfa Zeynalovaya da aktrisa deyirsən, Sənibər İskəndərliyə də aktrisa deyirsən, Həmidə Ömərovaya da aktrisa deyirsən, həqiqətən də adam utanar onu deməyə ki, yəni bunlara necə aktrisa deyirsən və bunlara sənəti olan insanlara necə aktrisa deyək biz? Onlar da istəmirlər ki, elələri ilə adları bir hallansın. Əslində bu addımlarla bizim bu sənət adamlarını, həqiqətən də sənəti olan adamları küstürürlər. Və hal-hazırda da İstər Mələk Əsədovası olsun, Vəfa Zeynalov olsun, onlar küsülürlər. Yəni Sənibər İskəndər olsun, görürsən, yoxdurlar, çəkilmirlər. Yoxdurlar, çəkilmirlər, gündəmdən uzaq gəzirlər, sadəcə teatra tamaşalarını oynayırlar, teatrla kifayətlənirlər. İnandıram sənə, yaxşı bir senaryo olsalara, bax, adını sadaladığımız aktrisalar çəkilsə, hər kəs maraqla oturub baxar. Əlbəttə oturub baxar. O tür seriallarına oturub saatlarına baxmaqdansa, YouTube-da oturub baxmaqdansa, bizim seriallarımıza baxsınlar. Əlbəttə. Əslində, bir dənə film var və mən o filmi izləməyi o qədər səbirsizliklə gözləyirəm ki, bu Aqil Emquliyevin Şaman filmidir. İllərdir bu film çəkilib, Amalia Pənahovanın sağlığında çəkilirdi bu film. Filmdə Amalia Pənahov oynayır baş rolda. Şaman filmi, o Şaman filminin fotoları da var idi hətta məndə. Və mən dəfələrlə olub ki, Aqil Emquliyevdən bununla bağlı açıqlama almışam. Adam hər dəfə deyib, hazırlanır, hazır olacaq, nümayiş olunacaq. Artıq neçə ildir. Amalia Pənahova dünyasını dəyişməmişdən də əvvəl bu film çəkilirdi illərlə. Və bundan sonra da hamı səbirsizliklə gözləyirdi. Mən tanıdığım bir çox insanlar səbirsizliklə gözləyirdi ki, Amalia Pənahova dünyasını dəyişəndən sonra onun sonuncu filmi yayımlanacaq. Amma hələ də yayımlanmayıb bu film. Nədir səbəb? Niyə yayımlanmayıb? Bilmirəm nədir səbəbi. Yəni, Aqil Emquliyevi harada görsəm bunun səbəbini soruşacağım. Soruşmağı çox istəyirəm, bilməyi çox istəyirəm, çünki bu mənim səbirsizliklə gözlədiyim bir filmdir və hətta o filmdə Amalia Pənahovanın bir obrazları var, bir obrazları var ki, çox fərqli bir formadadır Amalia Pənahova. Kimlərlə çəkilib bəs? Filmdə kimlər var? Tam yadımda deyil filmlər. Mən Amalia Pənahovanın rəsimlərini görmüşəm. Amalia Pənahovanı hələ elə bir obrazda, elə bir tərzdə heç kim məncə görməmişdi. Onun fotoları yayılmışdı, 2-3 dənə fotosu yayılmamışdı, daha çox bizdə əldə eləmişdi o fotoları. Çox heç sağlığında görmədi. Sağlığında görmədi, amma çox, o vaxtlar da montaj işi gedirdi deyilənə görə. Amma artıq neçə ildir, yenə də hələ bitməyib və təqdim də olunmayıb. Yəni, bu nədən irəli gəlir bu problem, mən onu bilməyi çox istəyərdim. Və hər dəfə də yadımdadır ki, Aqil Emquliyevə harada görsəm bunu soruşacam. Mütləq mənim də nəzərimdə olacaq, mütləq soruşacam mən də. Və Aqil Emquliyev kimi bizim rejissorlarımız belə filmlər davamlı çəksə-çəksə təqdim eləsələr, məncə film sahəsində inkişaf olar. Amma gör, neçə ildir, yəni çoxlarının gözlədiyi o Şaman filmi də hələ təqdim olunmur. Yəqin demək ki, Aqil Emquliyevində hansısa bir problemi, səbəbi, ona mani olan nəsə var ki, təqdim olunmur o film. Bəlkə də filmin içində müəyyən şeylər var ki, onlar alınmayıb, ya kadrlarma alınmayıb, ya... Bəlkə də nəsə ürəyincə deyil Aqil Emquliyevin. Ona görə ola bilər. Amma çox istəyərdim yayılmasın, ən azından. Çox istəyərdim və mən o qala gecəsini heç qaçırtmayacaq. Ruhu şad olardı, deyərdim. Çox istəyərəm o filmi, çünki yenə deyirəm, bəzi kadrları görmüşəm o filmlə. Çox maraqlı, fərqli bir tərzdir, filmdir. İnanıram ki, həqiqətən də film çox, senari çox fərqli senaridir. Çünki Amalia Pənahova orada Şaman obrazındadır. Və film dağlıq yerlərdə, qarın içində, belə bir yerlərdə çəkilibdir. Bax, artıq maraqlı oldu. Çox maraqlı filmdir. İnşallah tezliklə Aqil Emquliyev bizim bu mesajımızı eşidər. Filmi təqdim eləyər, biz o filmi izləyərik, çünki illərdir səbirsizliklə gözlədiyim bir filmdir. İnşallah deyək və keçək növbəti xəbərə. Növbəti xəbəri sənin ixtiyarına bıraxıram. Əminə Şirin. Əminə Şirin də yenə gündəmdədir, gündəmdən düşmür xanım. Son vaxtlar ümumiyyətlə dəhşət gündəmdir. Ümumiyyətlə, Əminə Şirin harada çıxır açıqlama verirsə gündəm olur. Çünki xanım o qədər ürəklə danışır, o qədər açıq danışır. Hansı sual ünvanlanır ona çox belə ürəklə cavab verir, tərəddüd etmədən cavab verir, heç bir şeydən çəkinmir. Deyir ki, ikinci toy həbsxanada olub. Aha. İnandırıcıdır bu. Əlbət, xanım deyir, ikinci toy həbsxanada olub, yəqin ki, yalan danışmır və övladı da ikinci nikahından da. Amma mən elə bilirdim ki, Əminə Şirinin övladı müğənnə həyat yoldaşı hansı olmuşdu? Kərim Can olmuşdu, Kazımcan. Kazımcan. Kazımcan idi. Mən belə eşidəndə belə qaldım ki, Adəmə xanımın övladı ikinci nikahından imiş. Amma deyəsən, ayrılıblar hazırda. Münasibətləri yoxdur mən bildiyim qədərilə.
Yoxdur, bir ara çünki... yüngül var ya depresiyadaydı. Çünki orada da açıqlamasında da deyir ki, qızım hələ də atasının soyadı ilə də. Onu belə başa düşdüm ki, demək ki, ayrılıblar. Deyir, həmişə deyir ki, qalmaqaldan uzaqam, amma özü danışır, bu da danışır. O da həm... Çox danışır. Özü danışanda Eşek da... danışır. Danışanda da çox pis danışır. Yəni, yəni, necə gəldi danışır? Ünvana sərt mesajlarını göndərə bilir, adda çəkir. Amma bir dənə onun məxasiyyətini tutmuşam ki, çox yox, bir balaca onu qıcıqlandırsan, hər şeyi tökür. Hər şeyi açıb tökür, mən də onu hiss eləmişəm xanımda. Amma çox sevirəm, bilməm nədən, heç vaxt belə həyatda tanışdığımız olmayıbdır, yəni belə bir münasibətimiz yoxdur. Amma nədənsə həmişə o xanıma qarşı böyük bir simpatiyam olub, çox sevmişəm o xanımı. Bilmirəm, açıqlamalarına görəmi, yoxsa nəyə görəsə, yəni çox bəyəndiyim bir xanımdır. Bəs ifalarını necə bəyənirsən? İfalarını da bəyənirəm, hazırda soruşma hansı ifasını, çünki yadımda deyil, sən özün bilirsən ki, mənim bugün başımdan qədər qarışıq olub, hazırda yadımda heç nə qalmayıb. Amma ifalarını da bəyənirəm, oxuma tərzini də çox bəyənirəm. Bir də mənim o müsahibəsində bir məqam diqqətimi çəkmişdi ki, ona həyat yoldaşı Kazımcanla bağlı sual veriləndə xanım deyib ki, mən onu o sözləri, cavabı verəcək şeyə istifadə elədiyim nəfəsimə belə heyifdir. Yəni, belə çıxır ki, münasibətləri heç yoxdur. Mənim sevdiyim, sorsan hansı manasıdır və Ayxanla oxuduğu duet. Mən onu daha çox bəyənirəm. Mən də səs tonunu bəyənirəm xanım. Fərqli səs tonu var. Amma simo olaraq, bunu tam etiraf edeyim ki, elə də çox tanınmır simo olaraq. Tanınmır və nədənsə çox da belə gündəmə gəlmir. Səsi, yadda qalan siması yoxdur düşünürəm. Səsi bəlkədir. Yaxşıdır. Səsi dinlənilir, qulağa yaxşı çatır. Amma görünüş baxımından o deyil. Yəni, yaxşı, yəni xanım olaraq yaxşı xanımdır. Sadəcə olaraq yaddaşlarda qalmır. Yaddaşda qalan siması yoxdur. Bəs sonuncu imizi dəyişib saçın rəngini sarı eləməyi mən düşünürəm heç ona yaraşmır. Aha, İndi Elnur kimi danışdı. Elnur kimi. Elnurun stolunda oturana bu stolda nəsə ruhu biraz, keçir yəni. Elnur ruhu istər-istəməz keçir və gördün artıq bir dəzən geyiminə də qarışadım. Mən ən yaxşı geyimə zədə qarışmıram. Elnur, bu sənin işindir, mənim işimdir. Və... Geçək digər mövzumuza. Nəhayət bizim əməkdar artist Fəxri adını alan sənət adamları neyini mükafatına qovuşub. Və öz Instagram hesablarında paylaşırlar. Necə paylaşırdılar, sevinərək. Elton Seynəliyev və Xəyyəm İhsanov. Biz onların paylaşımlarını gördük. Əməkdar artist adına layiq görülmüşdülər aylar öncə və artıq o təqdim olundu. Mükafatları təqdim olundu. Deyəsən, bir belə kitab formasında təqdim olunur. Bir də medal var idi. Medal orada takılır. Maraqlı dəsində. Mən düşünürəm ki, layiqli İfaçılar da hər ikisini təbrik edirik. İnşallah xalq artisti adını alarsınız və onu sevə-sevə paylaşarsınız. Amma biz də sevə-sevə işıqlandırarıq burada. Elton Seynəliyev həqiqətən də dəyərli sənətkardır. Mən onun səs tonunu çox bəyənirəm. Eləcə də Xəyyəm İhsanov. Eləcə də Xəyyəm İhsanov. Amma Elton daha çox mənə yaxın gəlir. Onun mahnıları həqiqətən insanın ruhuna satır. Bir də Eltonun Instagram səhifəsi oğurlanıb və hələ də aylardır geri qayıtmır. Doğrudan. Bəli, onun Instagram səhifəsini oğurlayıblar, nə qədər əlləşirlər, geri qaytara bilmirlər. Neçə gündür ki, oğurlanıb? Gün yox, aylardır. Hətta? Aylardır ki, oğurlanıb. Mən xanımı ilə də bir dəfə söhbət eləmişdim Tamilla xanımdan. Tamilla xanım demişdi ki, mən çox çalışıram, qaytarsın, qaytarılmır. Və onu oğurlayan insan onlara pul təklif edib ki, bu qədər pul verin, səhifəni sizə verək. Bunlar isə razı olmayıblar, düşünüblər ki, hansısa bir yolla, hansısa bir bu işdən başı çıxan bir mütəxəssislə əlaqə saxlayacaqlar və qaytaracaqlar, amma yenə də hələ ki, qaytarılmayıb. Ancaq Elton Hüseynəliyevin, deyəsən, başqa bir səhifə açılıb orada paylaşımlarını görürük, ya da xanımı nəsə paylaşır, orada görürük. Yəni, deyir ki, artıq həmin insan izlədiyi insanların da çoxunu çıxardıb, izləmə sayını da azaldır günü-gündən. Yəni, yeni səhifəsində? Yeni səhifəsində yox, uğurlanan səhifəsini ələ keçirən şəxslər. Yəni, mənə çox maraqlıdır ki, bu problemlər bir çox sənət adamlarının başına gəlir və onlar tez bir zamanda həll edirlər. Amma artıq, necə deyim, yenildən bu yana mən bu hadisəni bilirəm, heç bir şey yoxdur, geri qayıtma yoxdur. Nə dilirlər axı, mənə çatmır da yəni, niyə də? Necə uğurlayırlar, mənə çox maraqlıdır. Hakerlər eləyirlər də bunu. Hakerlər eləyirlər. Məncə onların birini tapıb onu cəzalandırsan, başqalarının da gözü qorxar bu hərəkəti eləməkdən. Aylar da davam edirsə, demək ki, çətin onu geri qaytarmaq. Amma mən düşünürəm ki, müəyyən orqanlara şahid olunsa,
Bəlkə də tapallar, amma yəqin ki, hələ ki bir şey yoxdur deyə qayıtmayıb. Hələ də xanımı paylaşır Eltonla bağlı fotolar olsun, mahnılar olsun, yeniliklər olsun. Hamısını Tamila xan paylaşır. Eltonu ən son Nazlı Səfərin oğlunun toyunda gördüm, amma xeyli çəki almışdı. Yəni, Elton əslində əvvəl də xeyli çəki almışdı. Sonra bir ara arıqlanmışdı, yenə də xeyli çəki alıb. Bir də ki, çox vaxt Türkiyədə olurlar. Çünki Türkiyədə ev alıblar özlərinə. Orada yaşayırlar? Yox, orada tam yaşamırlar. Amma deyəsən, gedib gəlirlər. Evin təmiri ilə mi başları qarışıb, yoxsa nədirsə. Çox tez-tez gedib gəlirlər. Çünki hətta hərdən yazırsan, xanım deyir ki, ay, mən Bakıda yox uydum, başım qarışmışdı, indi qayıtdıq biz Bakıya və bu cür sözlər deyir. Və mən bir başa düşdüm ki, artıq evinin təmirinə başlayıb. Mən onda elə başa düşdüm ki, Elton Hüseynəliyevin bütün işlərinə artıq xanımı, xanımı baxır. Toliklə işbirlikləri bitib də, yox? Bilmirəm, Toliklə işbirlikləri bitibmi, yoxsa davam eləyir, amma yenə də dostdurlar, bir-birlərini... Dostlar, dostdurlar, amma məncə işbirlikləri artıq davam etmir. Yəqin ki, bitib, xanımı çünki bütün günü yanında olur, bütün işlərinə o baxır, nə vaxt zəng vurursan, xanımı cavab verir. Onda işbirlikləri bitib. Bəli. Məncə Elton mövzusunu da burada bağlayaq, çünki bizim vaxtımız da bitdi, sağollaşmaq vaxtı gəldi. Həm vaxtımız bitdi, həm də həftə sonu bitdi. Bəli, artıq istirahətdir sabahdan. Həftəmiz bitdi, istirahət eləyək. Deməli, istirahət yoxdur, amma yenə də sevinirəm. Niyə bilmirəm? Hər dəfə mən deyəndə ki, həftə sonudur, həftənin son günüdür, amma yenə də... Gedirik ki, ən azından 2 gün vaxtımız var. Geçək xəbərlər yığaq, gətirək tamaşaçılara təqdim eləyək. Bəli, geçək qeybətlər yığaq, söhbətlər yığaq, gələk təqdim eləyək. İnşallah həftənin bazar ertəsi görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.